Vətən müharibəsi şəhidlərinin il dönümü ilə əlaqədar olaraq silsilə tədbirlər təşkil edilir. Dədə Əli Əsgər Ocağı İctimai Birliyinin təşkilatçılığı ilə də şəhidlərin anım tədbiri keçirilib. Tədbirdə şəhidlərin ailə üzvləri, qazilər, qeyri-hökumət təşkilatlarının nümayəndələri çıxış ediblər. Çıxış edən qonaqlar qəhrəman şəhidlərimiz haqqında xatirələrini bölüşüb, həyat və döyüş yolları haqqında məlumat veriblər. Onların xatirəsinə sonsuz hörmət və ehtiramlarını bildiriblər. Biz də İctimai Birlik olaraq biz həmin günü şəhidlərimizin xatirəsini əbədiləşdirmək üçün, onların xatirəsini yad eləmək üçün şəhid ailələrini dəvət eləmişik və istəyirik ki, azacıq da olsa bir vətəndaşlıq borcumuzu yerinə yetirək, şəhid ailələrlə birlikdə bir tədbirlərimizi təşkil eləmişik. Mən tək Rəşadın yox, 3000 şəhidin anasıyam. Bütün şəhidlər bizim balalarımızdır. Bütün oğullarımız, Rəşadlar, Məhəmmədlər, Mustafalar, Elzarlarımız, muhtarlarımız vətənin canlarına, qanlarına tarix yazdılar.